kes. Ehtiyacı yok. Karpuz. Yok yok. Kardeş pencereden niye hasretle bakıyorsun? Pencereden niye hasretle baksın? Her zaman ezeli ve ebedi rəqiblər. Mercedes ve BMW. Bu dəfə Mercedes iki BMW'nin ortasında qalıb. Bu nə tər olan bir işdir? Nə tər olacaq bu işin axırı? Mən bilmirəm, qardaş, bilmirəm bu iş. Bu Mercedes satılmalıdır ki, bu aradan çıxsın da. Yəni ki, BMW, yox, satılsın ki, iki BMW yan yana dayansın da. Salam əleyküm. 39 Kuza, dəyəli salon, 2.5 motor, gözəl motoru bunların. Mexanikada. Heç bir Mercedes çata bilmir. Hə, mexanikası üçün bunların özü bir az olur, mexanikası mən bilən az olur. Özü rəngi bunun gedir nədir bu? Kraskasıdır rəngi. Amma qəşəng rəngdir, ümumiyyətlə. Hə, tünd bozdur, belə ləzzətli bir rəngdir, yaraşıqlı bir rəngdir. Heç bir problem mənim maşınımda. Bir dənə maşın var, çıxa biləcəm. Çəkərəm atam, bir dənə bunları çaqçıq eləyək. Yəni çaqçıq eləyək. Başlıq, mən bunu çaqçıq eləyim bu 3 dənə maşını. Hə, bunlar köçürək tarixin yaddaşına. Disklərinə baxırıq. Bu nə disklərdir? Tanış gəlir mənə. Disklər. M disklər. Bu təzə troykalardır. Hə, troykalarda gəlir. Hə. Hə, nəysə bu üzə reklam idi arada. Hə. Baxırıq maşına. Kondisioneri var mı? İşləyir mi? İşləməyən nəyi var qaqa ondan danışma. İşləməyən. Yağ axdır mı? Bax. Tərləmə verir mi? Mən də özüm bir BMW sürən kimi soruşmalıyam da bunları. Bir BMW pilot kimi. Hər yer işləyir. Aha. İndi bunu bizim izləyicilərə neçəyə verəsən atam? 8000-ə deyirəm. 8000-ə deyirsən. 06 Hə. Bu qaqaş 07-ni deyir 7000-ə. Deyirsən BMW-nin 8000-ə. Bu nə tər olan şeydir? Nə bilim. Allah bazarı versin amma 07-dənsə Hə, zövq məsələsidir. Adama sovet qoşdu, deyir ki, zapçası tapılır mı BMW? Hə. Deməli, barter var mı? Barter eləyərsiniz. Məsələn, ümumi olaraq maşına baxırıq hər bir yerinə. Burada 06-ya baxırlar. 06-ya baxan var, amma BMW-yə baxan yoxdur. Nətər olan şeydir, mən bilmirəm. Niyə baxmırlar, qardaş? Bu BMW zəif tal verir. Mən sizə nətər satacağım BMW-ni? Bu da ürək ağrısı, ürək ağrısı. Bəli, maşını çəkirik indi, çəkirik. Kim bu ferrəl üzərində? Nazlı xanım. Nazlı xanım. Ya Allah. Görsən 06 gedir, İtali kodlasalar da yenə də gedir. Hə, əlaqə nömrəsi qardaş. 055-526-5202 Maşın harada yerləsiniz? Harada. Saçmazara ilə gəlmişəm. Aha. Bir saxsan qayıtacağım var, satmasam. Satsanız qayıtasınız saçmaza. Satmasanız sizinlə nə tər olacaq? Satsam fikrim var ki, təzə maşın alım qayıtam, satmasam da. Hə, necədir Quba yolu? Düzəldirlər. Düzəldirlər. Ümidimiz var mı nəsə bir şey ortaya çıxsın? İnşallah. İlin axırına bəlkə. Deyir, Quba yoluna deyir, işləməyə gələn Prada 011 ilə gəldi, Prada ilə qayıtdı. Nə tər olan şeydir bu? Allah bazarınızı versin. Sağ olun. Sumqayıt bazarının maraqlı bir maşın var. Baxırlar, maraqlanırlardır. Yəni, yəqin ki, motoru vaz olar, diskləri falan. Vazı köçürüblər. Çabanlar maraqlanır ki, birdən ucuz olar. Geç çək Nazlı xanım, Nazlı xanım çək. Biz isə 06-ını çəkək. Hə, salam əleyküm qardaş. Nömrə 27-dir. Siz də o 27-dən gəlibsiniz, yoxsa? Satmaz maşını olar, Bərdədə sürülür. Sildi Bərdədədir. Hə, Bərdəlisiz. Bəli. Bərdəliyəm deyir. Hə. Karınnoy Bərdəlisiz, yoxsa Ağdamlısız, yoxsa Kəlbəcərlisiz? Yox, Karınnoy Bərdəlisiz. Karınnoy Bərdəlisiz. Qəşəng. Bərdədə 06-07. 07 çoxdur Bərdədə, mən fikir vermişəm. 07-dən 06. İmin 07-yə xüsusi bir maraq var. Niyə? Çünki Bərdədə Qəşəngdən 07-lər var orada. Məsələn, fikir verirəm, tam Zaqatalaya gedirəm. Orada 99-08 Priora. Amma Bərdədə sırf 07, hər yer 07-dir yəni orada.
Bir de geçen bak böyle peçat nolu aldılar. Ben dedim ki geçen vazlar olur. Ustaları, sənətkarları da şey, o kadar vaz düzeldi. Bilmiyorum ki vazı elleri yatır. Meyillidir de böyle deyim. Bakırıq motor kanıyla buradan böyle tutup kaldırırız. Ha. Cevap edin telefona mənim başlıyorum. Aha. Bakırıq motor kanıyı. Deməli ön hissəyə bakırıq. Bak buralar görürsünüz. Eşin dərisi, kocası. Yerində. Aha. Çək Nazlı xanım. Bir dənədir balsana bildən. Çək. Artıq 50 yaşı tamam olur. Toyota Corolla. Bunu ətraflı çək izləyicilərimizə göstərək. 73-cü parasını deyəydə. Hə, bunu çək ətraflı izləyicilərimizə göstərək. Çək. Hə, altıya bakanlar var o arada. Hə, yox mən 06-mı çəkirəm. Mən xahiş edirəm, mən narahat eləmə. 06-mı çəkin mən. Düz deyim, bu 06 mənə gəl, bu bazar satılacaq ehtimal var ki. Çox adam maraqlanır. Çox adam maraqlanır. İli neçədir? 98. 98 saytda neçəyə qoyubsunuz, burada neçəyə deyirsiniz? 6200-ə qoymuşdum. 5500, 5600 də verdilər, verməmişəm. Prosto pul lazımdır. Deməli saytda qoyubsunuz 6200-ə, 5500 veriblər, satmayıbsınız və bu gün deyirsiniz ki, təcili pula ehtiyac olduğu üçün real münasib qiymət eləyəcəm. Düzdür məzdim? Baxırıq arxaya, o listələrə. Salamatdır. Belə istəyir. Yəni, mən açıq deyim ki, bugün baxıram da mən bazara. İstəyir. Mənə gəl ki, bu maşın gedəcək. Baxın. Baxın. Bir də buna baxın. Yaşın. Damaska sizdən yalanmış onlardır. Üzərində. Alıcılarımız üçün əlaqə nömrəsi istəyərdiniz? 050 698 15 13. Bəli. Bax, burada kitabçası lazım bilməyənlər üçün mən sizə göstərim. İndi maşın bugün tutalım satılmasa İraq Bərdəyə mi girəcək? Yoxsa burada bir gün gözləyəsiniz? Burada Sumqayıtda olacam, sonra yəqin ki Bərdəyə. Aydındır. Əgər burada bir iki gün buradasınız, sonra Bərdəyə getmək ehtimalı var. Aydın. Allah bazarınızı versin deyirəm. Sağ olun. Var olun. Bizdən VAZ-21-07 istəyənlər üçün göy rəngli bir VAZ-21-07-miz var. İli neçədir? 2000-ci ildir. O da karbüratordur da, düzdür mü? Karbürator motordur. Motor deyir, maşın sahibi təzə yığılıb. Baxır, ön hissə işlənməyib deyirsən, zavoddur, düzdür mü? Qabaq zavoddur mu axı qabaq? Bəli, bəli, yeni qabaq. Fara, buferə, bütün salon hamısı yenidir, təzə. Kuza nətərdir? Kuza zavoddur. Yaxşı elə. Yox, dəyişəni var. Amma ön hissə salamatdır deyirsən. Salamatdır. Motor təzə yığılıb. Nə şey deyirsiniz? 5300 alıb. 4800 lirə yar adam olsa sataram. Hə, 5G deyirsiniz, siz razılaşmırlar. Hə, sterliklərdir, qapının üzləridir. Qapının üzləri paxlava yığılıb. Yenidir, tok sistemi yenilənibdir. Tok sistemi belə yenilənib. Hamısı. Nollar deməli sökülüb, maşın yığılıb, hazır, sürüləcək vəziyyətə gətirilib. 52 haran seriyasıdır bu? Səlyan. Səlyan, bütün Səlyanlıları salamlayırıq. Nəcəb Səlyan maşın bazarına gəlmədiniz? 5-ci, 6-cı gün. Görəyilə, inşallah gedər yoruldur. İnşallah, inşallah. Gel açın. Açın bir də bagaja baxaq. Səlyanda da dostlar maşın bazarı var. Əsas cümə günü işləyir mən bildiyim qədər. Mal bazarı tərəfdədir, mal bazarı o. Mal bazarın yanı sayılır, nə yolu sayılır ora, mal bazarı olan yer. Ola olmamışam orada, amma çalışaram Səlyan maşından gedək ora. Hə, ən azından gedəmiz Səlyanın o çayından. Bəli, bəli. Aha, hə. Balıq balığını versələr, bir soğumasın. Balıq bazarda? Hə, olur da Səlyan. Siz bizə verin də balıq qonaqlı. Orada problem yox, orada verərəm. Səlyana gedib balıq yeməmək günahdır. Günahdır. İndi yayda gedir mi balıq, yəni yemək olur mu yayda? Deyil, balığın ağaçısı təzədir. Hə? Sonra deyirəm, xatı olar, eh? Olmaz, hə. Qışda heç bilirik. Təzədirsə heç bir şey olmaz. Sizdə deməli, məşhur bir restoran var, bu Səlyanda şəhərin içində balıq verirlər. Belə köhnə bir sovet restoranıdır. Nəsə, getmişəm ora, restoranın çoxlu pişikləri var. Bunlar balıq qədər yiyiblər ki, boğazlarına şey qalıb, ağızları açıq qalıb, bağlamır pişikləri. Sümüyü qalıb. Hamısında sümüyü qalıb, ağızlar belə aralı durur.
Bu Sovet restoranın adını bilmirəm. Bəlkə də indi bilən var. Hə, bu köhnə Sovetdən, bu dizayndadır da, köhnə Sovet formasındadır. Hə, əlaqə nömrəsi qeyd eləyiniz. 055 380 56 46. Aha, 055 56 46. Adınız necə oldu? Azər. Azər bəy, Allah bazarınızı versin deyirik. Sağ olun. Qəşəngdir, belə pis deyil də kişi. Kişi yığıb da hər şeyi, bir də əsə qalıb pulu sayın alır sürür. Belə toqdan da hamısı dəyişir. Bir də qalıb sürmək, alıb sürmək. İnşallah. Allah bazar versin. Sağ olun. Sağ olun əzizim. Yaşay. Göy 011. 01 yoxsa 011? İzləyicilər qeyd eləsin. 01 yoxsa 011? Bizdən həm dizel olsun, həm ekonom olsun deyənlər üçün 2 ədəd dizel və ekonomik avtomobilimiz var. Biri məşhur daş döyən, odda yanmaz, suda batmaz Toyota Corolla Universal Kuzadır. Gördüyünüz kimi avtomobilin motor, karobka, xadavoy çox idealdır. Universal Kuzadır, parça salondur, kondisioneri var. Mexaniki sürətlər qutusu ilə təchiz olunub. Gördüyünüz kimi çiçək kimi bir maşındır. Hal-hazırda bugünə kosmetik heç bir işi yoxdur. Təkərləri dəyişilib təptəzə. Baxırıq maşını biraz tozludur. İnşallah Moykaya verir. Bir də ətrafda bu maşını mən sizlərə çəkib göstərəcəm. Çünki izləyiciləri yazırdılar şəhərlərə. Elvin, Corolla, çay, Corolla. Mən əvvəl Corolla barədə məlumatım yox idi və sürdüm görüb çox rahat oturacaqları falan. Doğrudan da almağa dəyər bir avtomobildir. Maşınımız 1.4 dizeldir. Həm, belə deyim, buradan sizə Gürcüstandan bu maşını göndərə bilər birbaşa adınıza. Və yaxud gömrüyünü və yaxud bütün nömrə sənəd işlərini görür, birbaşa sizə təhvil verə bilər. İki versiyada təklif olunur. Maşının start qiyməti 12 min manatdır. Bakı qiyməti, yəni nömrə, sığorta, yol polisi xərcləri, gömrük, hamısı daxil 12 min manat deyirik. Bu xüsusi indirimdən, yəni bu qiymətə belə bir maşın tapa bilməzsiniz. Əgər desəsiz ki, bu halda, bu vəziyyətdə göndərin, özümüz rastlamış gələcək, o zaman biraz da indirim inşallah ki, olacaq. Mən sizə WhatsApp nömrəmi deyirəm, hal-hazırda zəng çatmır. 070-202-81-93, bir daha təkrar edirəm, 070-202-81-93. Təsəvvürən ki, maşının öz Zavadskoy aptekası belə baxın, üstündədir yəni. Normal səliqəli bir avtomobildir. Digər avtomobilimiz isə tərtəmiz çiçək kimi bir Hyundai Accent-dir. Bizdən Kia Rio istəyənlərə alternativ olan. Adətən Kia Rio istəyənlərin bir iradə olur ki, Kia Rio hatchback-dir. Biz istəyirik ki, sedan olsun, bagajı olsun, arxası olsun. Elə Kia Rio ilə eyni bazada olan, eyni mühərrik, eyni karabka, hər bir şey eyni olan Hyundai Accent 1.5 dizel mexanika avtomobilimizi görsünüz. Çiçəkdir də, yəni burada artıq sözə ehtiyac yoxdur. Maşına baxın, tərtəmiz. Və bu maşın mən əminəm ki, çox qalmayacaq. Bizim izləyicilərimizdən birinə qismət olacaq. O bir söz var, deyib, dosta qardaşa qismət olası maşın. Bax, elə o maşının bu maşındır. Almaniyadan gəlib, bir dənə balaca burada nöqsanı var. İnşallah onu biz düzəldib Azərbaycana göndərəcəyik. Hüngülvari dünən dəyidi burası. Hələ boş şeydir. Bəli, maşınımız Almaniyadan gəlib. İnşallah Allahın izni ilə Azərbaycana sizlər üçün göndəriləcək. Bu maşının da start təklif qiyməti 11.500 manatdır. Yəni bu qiymətə Azərbaycanda inanmıram ki, belə saf təmiz maşın tapa bilərsiniz. Ağ-qara salondur. Superdir. Yəni həqiqətən də orijinal bir maşındır. Özü bilirsiniz, mən hər maşını almıram. Bir dənə baxın, rol üzlənməyib və rol, bax, öz roldur, bax. Bu şeyləri görürsünüz də, bax, bu xırda nə idiymişsə. Və bunlarda heç bir aşınma yoxdur. Yəni maşın çox təmiz bir maşındır. Olduqca təmiz bir maşındır. Bunu da inşallah dediyim kimi ön ödəmə ilə alsanız indirim olur. 2-3 gün Azərbaycana göndərilir. Təkərləri təptəzə. Alışıb yanan bir maşın.
Başka maşınlarımız da var. Gürcistan bazarında isteyenler olsa 070-202-81-93-1 daha tekrar edirəm WhatsApp nömrəmi. 070-202-81-93 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.